axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Bugün yenə də 5-də 5 ailənizin televiziyası Xəzər televiziyasında və bugün şanlı şöhrətli xalq artistimiz Nəzakət Teymurovanın mini konserti təqdim olunacaq və dinləyəcəksiniz, feyziyab olacaqsınız. Bir alqışlayaq bu gözəl gecəni. Əyləşin Nəzakət xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bugün böyük bir heyətində, nə qədər 5-də 5-də bu qədər heyət komanda olmamışdı. Bəli, bəli. Ağçiçəyimdən gözəl çiçək sizin üçün. Təşəkkür edirəm Ağçiçəyimə. Bütün televiziya tamaşaçılarını salamlayıram və öz minnətdarımızı bildirmək istəyirəm sizə ki, bu günlərinə, bu gözəl gündə mənim sənət dostlarım, əziz qardaşlarımla bir yerdə bizi çağırmışsınız və çalışacaq ki, gözəl ifalar zövqünüzü oxşayaq bir sözlə. Bugün Azərbaycan Respublikasının əməkdar artisti Əli Ağa qardaşımız buradadır, Şirzad qardaşımız, əməkdar artimiz buradadır. Sonra Kamran Kərimov, Eyvaz Haşimov, ondan sonra Yusuf qardaşım, Elnur qardaşımız, Elnur Mikailov qardaşımız, ondan sonra Sabir qardaşımız, Kamran qardaşımız, ondan İskiripka ifaçıları, Azad qardaşımız, ondan sonra Pərvin, Toğrul, maşallah. Maşallah. Böyük bir heyət. Bəli, Yusufi də dedim, Yusufi də demişəm. Amma hamılıqla xoş gəlib. Təşəkkür edirəm, var olasınız. Bugün bir tərəfdən istəyərdim ki, şeir olsun, bir tərəfdən Nəzakət xanım avazı və bugün 5-də 5 fərqli olsun. İnşallah. Bir giriş edək, bismillah eləyək. Mümkündürsə, bir xahiş edərdim, Nəzakət xanım keçsin. Gözəl canlı ifa təqdim olunacaq. Siz 5-də 5-ə baxırsınız, təzə başladıq və bir az sonra aktör dostlarımıza dəvət edəcək. Onlar da təbii ki, gəlməyi ilə onların da gəlişi proqramımıza bir rəq qatacaq. Buyurun, Nəzakət xanım. Thank you.
Azərbaycan Respublikasının xalq artisti Nəzakət Teymurova gözəl bir ifa təqdim etdi, girişi olundu. Təşəkkür edirəm. Ələkbər Tağıyevin, ha? Bəli, bəli, Ələkbər Tağıyevin. Bəstəkardan gözəl bir ifa təqdim olundu. Bu yaxınlarda konsert olacaq. İnşallah. Əyləşin, əyləşin. İnşallah. Siz otmursunuz deyim, aha, ona görə mən belə qallam. İnşallah. Vay, keçdi növbət ayın 20-si. İnşallah ayın 20-si iyulda Yaşıl Teatrda. Sevənlərinizi başınıza yığacaqsınız. İnşallah ki, mən istəyərdim ki, muğamı və sənəti, necə deyərlər, dəyər verən insanları bu konsertə çağırım. İnşallah, Allah qismət eləsin. Bir şey deyim ki, çoxu şana şöhrətə ada layiq görəndən sonra biraz tənbəlləşir. Amma siz maşallah hər dəfə şanın şöhrətin üstə şan şöhrət gəldikcə daha da istəyirsiniz ki... Bu sənət dəyişsə, təbii ki, bu bizim sənətimizdir ölənə qədər. İnşallah ki, o fəaliyyətdə olmalı. Ona görə ki, tamaşaçılar düzdür, o bəzi adım dostlarımız da var ki, elə alıb yastığın altına qoyurlar. Vəssalam. Və ona görə fəaliyyət olmalıdır. Ona görə bizə dəstək olan insanlara təşəkkür edirik ki, bu qapları bizim üzümüzə açırlar. Və bax, bu gözəl sənət dostlarım olmasa, mən həmişə deyirəm, əlləliyyətdə. Mənim təbii ki, musiqiçilər və dəyərli insanlar olmasa bu konsertləri verə bilmərik. Nəzəl xanım, ümumiyyətlə, öyrətmək çətindir, yoxsa öyrənmək? İlə ikisi də çətindir. Həm öyrənmək və Allah, bugünkü gündə də o qədər öyrənlik. 5 saat elə olur ki, bax, bu sənət dostlarımla deyərdik ki, məşq eləyirik. Və öyrətmək də çətindir. Yəni, bilirsiniz ki, pedagoji fəaliyyətim olur. Milli konservatoriyada dərs deyirəm, tələbələrim bir ikisi də buradadır. Bayaqlarına məşq arası tələbəm deyir, məllim, nə maraqlıdır. Deyirəm, ona görə danlayıram sizi. Bax, bu səviyyə gələsiniz, bu televiziya verişlərinə gələsiniz ki, bu çox çətin sənətdir bir sözlə. Sevdirmək. Sevdirmək və sevilmək. Özünü sevilmək asan bir şeydir. Bəli, bəli. Bugün canlı ifalar olacaq, bütün ifalar. Həmişə arzusundasınız ki, 5-də 5-də gəlsinlər, canlı oxusunlar. Mən də deyirəm, valla, bacaranlar oxuyurlar. Yəni, hər kəsə məcbur etmək olmaz. Mən arz eləyərdim ki, yəni, zar, bir 5 gün efiriniz var da. 4 gün o fonoqramalar olsun, heç olmasa. Bir günü də heç olmasa milli musiqimizə dəyər verən insanlar, canlı ifalar olsun. Bugün də sevə-sevə dinləyəcəyik sizin avazınızda gözəl ifalar təqdim olunacaq. Həmişə mən söylərəm ki, Azərbaycan mahnılarının şahı muğamdır. Bəli, bəli. Həmişə ümumiyyətlə, mən sizə radio efirində elə məni xalqa sevdirən muğam mahnıları oldu. Elə əvvəldən biz çox kontaktda olurduq. O vaxtı yadınıza gəlsin radioda. Radioda təbii ki, canlı ifalar və çağırdınız canlı ifada. O vaxtı neçə dəfələrlə qonağınız olmuş o rəhmətlik Tələt müəllimləri. Tələt müəllimləri deyəndə. İnanın, o qədər feziyav olurdu. Deyirdiniz ki, ay Tələt müəllim, bu gəzəl hardandı? Verin də mənə. Verin, neçəsini verirdi, inanırsınız. Çox gözəl qəzəllər idi. Bugün mən istədim ki, Nəzakət xanım buradadırsa, gözəl səsi olan qirayətçiləri dəvət edək. Allah o dünyasını versin, rəhmətə gedənləri, adlı sanlı qirayətçilərimiz var. İndi maşallah gənc nəsil də var ki, o gözəl şeirlər demək qabiliyyəti var və aktyorlardırlar. Və bugün iki aktyor mən dəvət etdim. Yəqin ki, hər kisində tanıyırsınız. Bəli, bəli. Və onlar da xoş gəlib, səfa gətiriblər və dəvət edək Kamran Yunis gəlir və Əmrah Dadaşov gəlir. Yəqin ki, bizim efirdə də onları görmüşsünüz. Onlar da xoş gəlib, səfa gətiriblər. Bugün 5-də 5-də təbii ki, Nəzakət xanımlar bir yerdə, bu verişdə qonaqlar. Gəlin, əyləşin. Keyfiniz necədir, Kamram, qardaş? Şükür Allah, yavaş-yavaş. Əlayım. Sən də xoş gəlmişsən, Əmrah. Təşəkkür edirəm dəvətinizə görə. Bizi izləyən, studiyada oturan bütün tamaşaçılarımızı salamlayıram. Hərkiniz aktyorsunuz. Bəli. Və ara sıra olur sizdə belə şeir demək, qirayətçilik, yoxsa? Mən açığı musiqili teatrın aktyoruyam, amma şeiri çox sevirəm. Yəni, universitetdə oxuyan vaxtlar mənim müəllimlər həmişə deyirdi ki, şeir dinən, şeir dinən. Səsin gözəldir. Elə deyirdilər. Kamran, siz?
Bolla, mən nəzərə alsaq ki, bir balaca aktyoruq. Bir balaca yox, qardaş. Mən özümü bir balaca aktyor sayıram da. Sənətçiyik. Mən sənətçi sözünü çox xoşlayıram. Sənət insanı hər bir şey bacarmalıdır. Oxumağı da bacarmalıdır, rəqs eləməyi də bacarmalıdır, yeri gəldə şiir deməyi bacarmalıdır, yeri gəldə nəyisə çəkməyi bacarmalıdır, düzəltməyi bacarmalıdır. Mən ümumiyyətlə sənətçini ümumilikdə kompleks şəklində görürüm. Sənətçi hər şeyi bacarmalıdır. Demirəm, hamısını mükəmməl bacarmalıdır. Bir şeyi mükəmməl bacarmalıdır. Amma qalanlar heç olmasa anlayışı olmalıdır. Kimin tələbəsi olmuşsunuz ki, siz? Mən Vaqif İbrahimoğlunun. Vaqif müəllimin. Bəli. Yux teatrında. Bəli, bəli, bəli. Siz? Kəmran var orada Əmrah var mikrofon. Mən xalq artistimiz Ağaxan Salmanlıdan və rəhmətli Allah rəhmət eləsin əməkdar artist Telman Əliyevdən dərs almışım. Gəl Nəzakət xan bir dənə nəsə ifa olsun, amma Əmrah şeir desin. Kənan müəllimə biraz sirayət eləyəcək, ona bir qəşəng çay süzəcəm. Biraz dedin, nasazam, zaur. Amma çox sağ olsun ki, qırmadı bizi, gəldi. Bir əvvəlində bir şeirlə olsun, sonra muğama keçək. Dalıca da bir gözəl bir təsnif olsun. Fikirləşin siz. Mən bu yerdə təşəkkürümü bildirim o kəslərə ki, hər dəfə bizə Instagram səhifəsindən yazırlar və xoş sözlər bildirirlər. Zaur Kamal bit şəriflərlə yenə də Instagram səhifəmizə yazın. Kimləri istəyirsiniz burada və hansı ifaçılardan, hansı ifalar elə Nəzakət xanım buradadırsa da Nəzakət xanımdan da sifariş edə bilərsiniz. Xoş təsir bağışlayacaq. Mənə elə gəlir bugünkü 5-də 5 maraqlı olacaq. Buyurun, gəlin, keçin, xahiş edirik. Mikrofonu da verək. Buyurun. Buyur, Əmrah. Və canlı-canlı təbii ki, bütün bunların hamısı. Buyurun. Sən yarımın qasidisən. Əylən, sənə çay demişəm. Xəyalini göndəribdi bəs ki, mən ax vay demişəm. Ax gecələr yatmamışam, mən sənə lay lay demişəm. Sən yatalı, mən gözümə ulduzları say demişəm. Hər kəs sənə ulduz deyər. Özüm sənə ay demişəm. Səndən sonra həyata mən şirindisə zay demişəm. Sənin gün təy batmağı və ay batana tay demişəm. Hər gözəldən bir gül alıb sən gözələ pay demişəm. İndi yaya qış deyirəm. İndi yaya qış deyirəm, sabiq qışa yay demişəm. Gah toyuvu yada salıb, mən dəli nay nay demişəm. Sonra yenə yasə batıb, ağlar hay hay demişəm. Ətəy dolu dərya kimi, göz yaşıma çay demişəm. Ömrü sürən mən qara gün, ax demişəm, vay demişəm. Ömrü sürən mən qara gün, ax demişəm, vay demişəm. Thank you.
Deyirəm, bütün ifaları burada oxuyacaqsınız, konsertinə kim gələcək bəs? Yox, çoxdur. Repertuar çoxdur, maşallah. İldə bir dəfə konsert olur Nəzakət xanıma? Mən onu qeyd edeyim ki, Bakıda yox, çoxdan da konsert vermirəm. Çoxdan idi, yox idi. Amma keçən ay, apreldə Türkiyədə... Onu əlaqə yaxşı qeyd edəcək, yəqin ki. Türkiyədə konsert oldu. Konsertim oldu. Məhz Canik festivalında Samsun şəhərində və orada 45 dəqiqə Azərbaycana yer ayrılmışdı. O da çox... Tək siz idiniz, yoxsa başqa? Bəli, tək mən idim. Amma... Fasiləsiz 45 dəqiqə oxudunuz. 45 dəqiqə, bəli. Amma sonra da gözəl sənətkar, bax bu heyətlə, yarısından deyərdim, Viyana'da olduq. Agün Bayramova və Fərəməz bəy. Viyana'da sola deyəndə elə özümüz deyərdik, 1-2 saat yarım konsertimiz oldu. Belə... Yəni ki, Bakıda çoxdan idi, konsert vermirdiniz. Bəli. Nəsəkət xanım, ümumiyyətlə, efirlərə baxırsınız, gənc ifaçıları tanıyırsınız? Belə, nə bilim, kim deyirsiniz ki? Məsələn, kimsə göstər və yaxud da görəndə, və yaxud da efirlə çıxanda deyirsə, bu kimdir efirlə çıxıb? Deyirəm onu. Deyirsiniz, hə? Bəli, deyirəm. Niyə bilirsiniz, ona görə deyirəm ki, bizim, bax, indi repertuarlar oxuduq, hə, Nisə xanımın mahnısını ifə elədim, Allah can sağlığı versin, Aybəniz xanımın, Flora xanım da ifə eləyib, Allah can sağlığı versin. O ifalarla biz böyümüşük, bizim qanımıza, canımıza, hopufdu onlara. Amma bugünkü gündə görürsən ki, biraz ifaçılar, elə ifaçılar
çöndərsən o bir kanala da, yəni ki, baxmırsan. Biraz musiqimiz biraz bəyazdır, necə deyərlər, yüngül formada biraz çatdırılır. Bizim bəzən deyirlər ki, bizim milləti Üzeyir bəy reisə salıb. Bunlar, bu indiki gənclər elə bil reisdən həqiqətən də bizim gənclərimiz var, bizim uşaqlarımızın... Uşağınız nəyə qulaq asır? Uşaqlarımızın, bilirsiniz, qızım inusta girməmişə qədər gözəl musiqilərə qulaq asırdı, həqiqətən də. İnusta girəndən sonra? İnusta girəndən sonra bəzi cəmiyyət yetişdirir uşağı. Cəmiyyət formalaşdırır, musiqi zövqün. Ona görə deyirəm ki... Nora kimi qulaq asır indi, bax bu dəqiqə? Valla, heç inanırsınız. Bəzi, çalışıram ki, onları qoymayam, uzaqlaşdıram. Deyirəm ki, ay qızım, sənin çox gözəl zövqün vardır. Sən anan muğam ifasıdır. Yox, muğam demirəm ki, muğam, sırf 24 saat muğama qulaq asın. O zövqlü estrada da var, popda da var, gözəl ifalar var. O demək deyil ki, mənim qızım da bütün günü muğama qulaq asmalıdır. Xeyr, gözəl zövqlü artistlərimiz də var, müğənnilərimiz də var, onlara qulaq asmalıdır. Buyurun. Bunlara qulaq asır? Yox, həqiqətən də bunlara qulaq asmır. Yox. Şükür Allah'a. Şükür bunlara qulaq asmır. Yox, həqiqətən də, o da o dərəcədə yox, bəzi görürəm də biraz... Onda buna qulaq asır, deməyəcəm Efirə. Röya biz qulaq asırıq, röyanı sevirik. Bravo. Sevirik. Sadəcə olaq dedim, birdən deyərəm Efirə deyər belə. Yox, röyanı sevirik, xatirəni sevirik. Bu da bu olmayacaq axı. Olmayacaq, təbii ki. Bu olmaq istəyir. Bilirsiniz, reklam, mən həməşə deyirəm. İki ay bir adamı, bax, bu gündəmdə olan ifaçılar var. İki ay onları çıxartmayın Efirə, sizlər. Onlar yaddan çıxıb gedirən, o ələkdən keçirilib gedirən bir ifaçılardır, onu qeyd edin. Efirə, göstərək görüntülər, görək tanıyacaq mı Nəzəqət xanım, bunlar kimdir indiki zamanda? Kimdir bu? Bu adam bilmirəm axı. Ümumiyyətlə, eşitmişsiniz? Bir mahnısı var onun. Bir dənə mahnısı var. Bir mahnısını eşitmişsiniz. Rəhmətdin qız deyirsiniz, tanımıram heç. Adım bilmirəm, nədir o? Mahnısına qulaq asmışsınız, bənə tərək. Onu qızım qulaq asıb, düzün deyəm. Buna qulaq asıb, ay qızınız. Bu nədir, kimdir o? Hələ qısan tanıdın qardaş? Yox. Qızı qulaq asıb. Bəli. Elvin adında oğlandır. Düşünməni, düşünməni. Ay, sağ olun, bax onu. Evdə qızınız qulaq asıb. Bəli. Gör, vay, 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 vay. Ona görə deyirəm ki, zamana yetişdir. Yox, onu demirəm, bax, balacaydı qızınız, niyə ki, qızı oldu? Muğama, mən elə bildim, sizin övladınız Muğama da qulaq asar. Amma onda sevənlər var. Bu ki, qardaşı tanıyırsınız? Sakit olaq, dostlar. Meyxana. Siz səmimi adamsınız, bilirəm. Meyxana ifaçısıdır. Bəziləri var, baxır, tanıyır, amma adınız meyxana ifaçısıdır. Adını tanımırsınız. Pərviz? Yox. Nədir bu? Vasif. Vasif, hə. Keçi dedək o birisi ifaçıya. Ağır oğlandı. Bu? Bu Şəbnəmdir. Gündə o qədər efirdə verirsiniz, tanımalıyıq da. Valla. Keçin edək. Bunu da indi hamısını deyim də, Mirtalifdir nədir? Mirtalif, Talib. Talib. Talibdir, keçin edək. Bu sizin gündəmdə olan Üzeyir bəy. Üzeyir bəy, tanıyırsınız. Bu, bunun adı nədir? Küləy manısını oxuyub deyək. Ged Üzeyir küləyə. Çinarə. Bəyənirsiniz bunun oxumağını? Bu, deyim ki, gecə gündüz mənim maral... tələbələrim də belə oxuyur. Bu tərzdə oxuyur. Keçin edək. Bu da sizin damlanız. Sizin niyə ki, sizin damlamız? Elə bir ki, biz... Damla da, sizin yanı deyirəm. Nə sizin? Bəli, damla. Keçin edək. Kəkilli olan kimdir? Bilmirəm. Əhməd var. Əhməd Mustafayev. Keçin edək. Bu, bəyək dediyim Pərviz. Pərviz, bə. Bunu ona görə tanıyıram ki, yox, qoy mən onu deyim. Bu, mənim bacım oğlu Petural oxşuyur, ona görə bunu xoşunuz gəlir. O dediklərimizdən, kimlərdən xoşunuz gəlir başqa? Düz nə deyin, siz səmimi xanımsınız. Mən qulaq astığım əsərlər. Yox, yox, əsərlərdən söhbə, bunlar ümumiyyətlə o göstərdiklərimizdən. Səsi, avazı. Böyüm məni şeyə tutdur. Yox, toqlar sadəcə olaraq siz sənətkarsınız, həm də pedagogsınız. Zar, bu, axı bu mənim tərzimə uyğun deyil.
onları elə onları bir dərs deyə bilərsinizmi? Başa sala bilərsinizmi? Muğam oxuyun. Heç olmasa. Yo, onlar o istəyirlər onları. Onlar yəqin ki o oğlan var idi. Onun qəşəy Vasifin. Muğam Vasifin. Hə, o səsi avazını eşitmişəm muğamın. O birləri də bilmirəm ki, gələcək görsədər inşallah. İnşallah bu qardaşı deyirsiz. Bəli. Onun səsi şirin. Nə qədər vaxtımız qaldı dostlar? Gəlin belə eləyək. Muğam oxumadınız. Görürsünüz ki, oxuyamadım. 7 dəqiqə vaxt var. Niyə olmur? Bir qəşəng bir dənə biraz sonra şeirlə uzun olacaq. Kamran reklamlara sonra qəşəng bir şeirlə qayıdacağıq, amma siz qəşəng bir şeir deyərsiniz və Rəzaqət xanım da oxuyar. Çatmayacaq. Ona bir dənə qəşəng mahnı oxuyun, yaxşı. Muğamla sonra oxuyarsınız. Nə oxuyardınız? Repertuar maşallah çoxdur. Qoy görək nə deyir. Kamran, qardaş, ay xəstəyəm, ay bugün belə, amma xahiş edərdik, qəşəng belə deyək, avazınızda, sizin səsinizdə Nəzakət xanıma bir köməkli göstərərdiniz. Çünki Nəzakət xanım da istədi ki, gözəl səsi olan aktorlarımızı dəvət edək. Amma bir az sonra inşallah, Kamrandan bir az sonra, ha, Nəzakət xanım, buyurun. Buyurun. Qısa da ona görə. İndi isə Niyaməddin müəllim repertuarına müraciət edəmişəm. Thank you.
Sağ olun. Gözəl ifalara görə çox sağ olun. Dəyərli dostlar, 5-də 5-ə baxırsınız. Bugün qonağımız Nəzakət xanım Teymurovadır və Kəmran qardaşımızdır. Əmrah, bugünkü ümumiyyətlə qonaqlarımız da xoş təsir bağışlayacaq və onların gözəl təbii ki, şeir deməkləri. İndi Kəmran müəllimdən bəri istəyəcəm reklamlardan sonra, onu da eşidək. Və bütün bunların hamısı indi reklamlardan sonra olacaq. Keçid edək, reklamlara qayıdarıq studiyamıza. Neçin? Gəldin də neçin pəmbə buludlar kimi axdın? Bilməm, bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Şimşək kimi çaxdın da neçin könlümü yaxdın? Bilməm, bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Sərpildi alov ruhuma süzgün baxışından, sarsıldı da həb mənliyim, ey afəti dövran. Gəl olayım səndəki hər cilvəyə qurban. Bilməm, bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Oh,
İyunun 20-si Yaşıl Teatrda konsertiniz olacaq. Möhtəşəm konsert. İnşallah. Repertuar seçimində yəqin ki, Əli Ağanın da rolu böyükdür. Yəni, bəli, birinci Əli Ağa ilə seçirik. Bütün heyət
Eyvaz deyərdim ki, bu ərəfələrdə çox ifalar mənə təqdim eləyibdi. Onların köməkliyi, hər kəsin əməyi var. Əməyi var. Əli ağa ilə biraz danışaq bu barədə. Əli ağa, o mikrofonu, əlinizdə olan mikrofonu. Repertuar zəngindir, səhv eləmirəmsə. Bir 20-30 olacaq, yoxsa 20 yəni, olar? 20-yə yaxın mahnı olacaq, 20-dən yuxarı biraz ola bilər. Neçə saat planlaşdırmışsınız? Yəni 2 saat yarım adısa belə, 2 saat 15 dəqiqə ola bilər. Yəni tamaşasını darıxdırmayacaqsınız. Hə, yəni Yaşıl Teatrda açıq hava, təbii ki, axşam saat 8-də başlayır konsert. Yəni bütün nəzakət sevərləri, ümumiyyətlə gözəl musiqi sevərləri. Yəni burada deyil, təbii muğam sevərlər, amma mən bugün görürsünüz, yəni siz hər zaman efirdə görürsünüz Nəzakət xanım həmişə gəlib muğam işdiyi ilə, ya böyük heyətdən muğam heyəti ilə yəni belə gəlibdir. Yəni bu gün də həmin onun dəyərli sənət yoldaşları hamısı buradadır. Yəni bayaq da qeyd elədi hamısı. Biz həmişə muğamı təqdim eləmişik. Yəni o gələn nəzakət sevərlər hamısı bilir ki, təbii ki, burada muğam olacaq. Yəni yalnız bir balaca biz burada mini konsert belə deyək ki, bunu göstərməyə biz biraz gördük ki, müxtəlif bizim estrada müğənnisi və yaxud da başqa bir aşıq musiqisindən, başqa bir aşıq musiqisi var ki, deyim ki, yəni bunun xanəndələrdən, yəni Qarabağ xanəndələri heç vaxt müraciət eləməyibdi. İnşallah bu sürpriz də orada, yəni adını demirəm, Allah qoysa orada olacaq. Yəni hər əsas belə xətt belədir ki, mən belə deyim ki, bizim möhrü vurmuş bəzi estrada müğənniləri və yaxud da digər estrada olmasın tək belə bizim Rəşid Behbudov olsun, digər bizim xanəndələrimiz. Mahnı jarının. Hə, o mahnılardan, yəni o möhür vurmuş mahnıları yeni aranjmanda, yeni nəfəsdə və Nəzakət tam ifasında təbii ki, onun öz təqdimatında təqdim edirik. Və qeyd edirəm ki, təbii ki, bu sənət dostlarımız biz hər zaman bir yerdə muğam qrupu olaraq çıxış edirik və eyni zamanda bizim Zərbalətlər Eyvaz Həşimovun rəhbəri ilə Hicaz qrupu, yəni bu qrup daim Tünzarə xanımdan ifa edibdir və bizlə də Eyvaz özü də bizlə, yəni Kamran Kərimov da, Eyvaz da, Yusif də ritm aləti olaraq və digər musiqiçi yol Azad özü babas gitara çalır. Ha, amma o həm də gözəl ud ifaçısıdır. Yəni Şirzad deyil, nə bilirsiniz, bizim Sabir qardaşımız akordionda çox gözəl ifa edir. Elnur qardaşımız yenə elə, yəni digər bizim skripka bizim Kamrandır, Toğruldur, Pərvindir. Yəni hamının əməyi var. Bəli, yəni bu heyət də yəni çox biz neçə konsertlərdə iştirak eləmişik başqa müğənnilərlə də. Və qeyd edeyim ki, bu gün Nəzakət xanımla bu profili biraz fərqli tərzdə həm bilirsiniz açıq hava konserti. Yəni biz muğam dəstgahı da təqdim eləyə bilərik ora. Amma muğamlar olacaq. Onlar da tamam başqa tərzdə. Yəni ən uzağı 7 dəqiqə, 6 dəqiqə belə. Yox, dəqiqə söhbəti deyil. Orada yəni ki muğam keçidlər olacaq yoxsa? Keçidlər də var. Muğam elə bir ki ola bilsin ki məsələn bu qrupun heyətində artıq başqa bir tərzdə. Şirzad da nəsə demək istəyir. Verək mikrofonu, ha? Danışın bir söz. Nə var qardaş? Ha. Ha Şirzad. Buyurun qardaş. Hər şey gözəldir, hər şey yaxşıdır. Gözəl yəni düzgün klassik musiqi sevərləri dəvət edirik. Repertuar zəngin. Çox gözəl, yüksək səviyyə. Heyət. Mənə elə gəlir ki, yəni ruhi musiqidir. Ruhlar dincələr. Ruhumuz dincələcək. Bəli, bəli. Hamını dəvət edirik. İnşallah. Çox sağ olun. İnşallah yenə deyirəm, Yaşıl Teatr iyunun 20-si. İyun 20-si gözləyirik inşallah. Hər bir kəsi. Hər bir kəsi. Burada bir reklam olsun. Kamran, ümumiyyətlə belə bax kompozisiya şəklində hansısa bir disk və yaxud da bir işiniz olub bu? Hansısa bir müğənnini yəni sizə ruhunuza yaxın. Yox, elə bir şey olmayıb, yox. Səndə də olmayıb deyəsən, Əmrah. Yox, açığı təkliflər olub, amma nəsə yarımçıq qalıb. Nəzəkə xanım, siz yəni belə nəcib istəməmisiniz? İnşallah kompozisiya şəklində valla təqdim edəsiniz şəklində olsaydı, gözəl olardı. Ümumiyyətlə, mən çox sevirəm şeir deyən. Şeirdir, qəşəng səs ola. Bəli, səs ola. Onunla da bir yerdə muğam. Bəli, çox gözəl. Mən sənə də demişdim də sənətkarlarımızı və Əmrahın səsini çox sevirəm. Ona görə ki, bir dəfə Ramiz Rövşənin, bəli. Qara paltarlı qadın. Bəli, onu ifa etmişdi. Çox xoşuma gəlmişdi. Kamran bəydəki maşallah, Allah can sağlığı versin. Filmlərdə çox gözəl ifaları və aktyorluğu o qədər güclüdür ki, bizim evdə də baxırlar. Allah ruhdan heç vaxt sizi düşməyəsiniz. Həmişə yaradasınız, yaşadasınız. Biz də baxaq, sevinək. Vaxtımız nə qədər qalır, dostlar, bu blokda?
Çox az vaxtımız qalır. Mən bu yerdə təşəkkür bildirim sponsorlarımıza. Metak şirkətinə təşəkkürümüzü bildirək. 20 ildir ki, fəaliyyət göstərir, keyfiyyətlə xalqımızın rəğbətini qazanan Metak şirkəti. MDB ölkələri Rusiyada və bundan başqa digər tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Berlinə təşəkkürümüzü bildirək. Berlinin İsana şampunu artıq Azərbaycanla bir oldu və o şampun ki, saç tökülməyin qarşısını alan bir nömrəli şampundur. Berlin mağazalarından. Yerolüksün kondisionerlərinə söz ola bilməz. Havalar artıq istiləşir. Kondisioner evinizdə olmalıdır. Üz tuta bilərsiniz Yerolüksə. Yerolüksün kondisionerləri əladır. Sağlam həyat arzusu ilə yaşayanlar Yerolüksü seçir. Karacaya təşəkkürümüzü bildirək. Və Karacada endirimlər var. 24 manat 90 qəpiyə nə? 12 aylıq faizsiz kreditlə pikə dəsti. Ayda cəmi yenə deyirəm 24 manat 90 qəpik. Təşəkkürümüzü Edel Mebel'ə bildirək. Edel Mebel'in ikinci mərtəbəsində bir mebellər var. Valla mən hayıl mayıl oldum. Əziz qızlar, cəhizinizi Edel Mebel'in ikinci mərtəbəsi. Ümumiyyətlə, mərtəbəli 6 mərtəbədə, hansısa mərtəbədən istəyirsə, gözəl mebellər ala bilərsiniz. Belçika tumları getdim. İstehsalatla yaxından tanış oldum. Hər şey gözəl, əl dəymədən təbii istehsal olunur. Yəni o belə deyək ki, qablaşdırmalar da gözəldir. Belçikanın tumlarını biz də çıxdırırıq və gözəl tumlardır. Təşəkkürümüzü Karella boyalarına bildirək. İllərlə solmur, keyfiyyətini itirmir. Tikinti bazarında ən öndə gedən boya Karella boyasıdır və evini təmir edən kəslərə mən burdan həmişə məsləhət görürəm ki, boya alsanız, boya lazımsa Karella boyalarından alın, istifadə edin. Valideynlərin və abituriyentlərin nəzərinə Bakı şəhəri Yasamal rayonu Zahid Xəlilov 36 ünvanında yerləşən yeni istifadəyə verilən təhsil evi tədris mərkəzində 3 iyun saat 11:00-da ödənişsiz qəbul imtahanları keçiriləcək. Ödənişsiz qəbul imtahanlarında iştirak edən etmək və 30 iyun tarixində növbəti il üçün qeydiyyatdan keçin, 20% güzəşt qazanın. Qəbul imtahanı 7-ci, 8-ci, 9-cu, 10-cu sinif olmaqla Azərbaycan bölməsi üzrə aparılır. 3 iyul abituriyentlərin qəbul imtahanı günüdür. Öncədən qeydiyyatdan keçməyiniz vacibdir. Təşəkkürlər ofsayta. Ofsayt 1 iyunda, yəni sabah uşaqların müdafiəsi gününə həsr olmuş. Balaca dostlarımızı sevindirəcək bir xəbərlə artıq çağırış edir. Orada tanınmış müğənnilərin övladları da iştirak edəcək. Gəlin saat 9-dan 20-yə qədər, 20:00-a qədər ünvan ofsaytın bütün filialları. Təşəkkürlər bütün sponsorlarımıza. Bu vaxtsız sevginin əcəli yetdi. Buydu qismətimiz ya tez, ya da gec. Hərə öz dərdini apardı, getdi. Bəs niyə dərdimiz azalmadı heç? Dünya dağılmadı biz ayrılanda. Göylər biraz yağış çilədi ancaq. Mən sənə xoşbəxtlik dilədim onda. Sən mənə rahatlıq dilədin ancaq. Rahatlıq dilədin ev eşiyimə, körpəmin beşiyinə, nəvəsi dizi üstə çıxan atama, anama da. Bir vaxt səndən öncə rastıma çıxan, səni məndən alan qadınıma da. İstədim son dəfə basın bağrıma. Dedin nəyə lazım? Yox, yaxşı deyil, ağladın dedim ki, kiri ağlama dedin ki, yağışdı. Göz yaşım deyil. Bu görüş sonuncu görüşdü daha. Bu görüş sonuncu görüşdü daha, bugün ayrılırıq deyib gəlmişdin. Bəs niyə mənimlə son ayrılığa ən gözəl donunu geyib gəlmişdin? Bəs niyə o cürə gözəldin onda? Bunu indi necə yosun bilmirəm. Bəlkə də son dəfə mənim yadımda
gözəl qalmaq idi arzum. Bilmirəm. Bir sevgi yarımçıq qırıldı o gün. Yağış da kəsildi, bulud da getdi. Bir qızla bir kişi ayrıldı o gün. Hərəsi bir yana üz tutub getdi. O qızdan gözəl qız tapılmaz daha. Daha o kişidən igidi yoxdur. Amma bu dünyada xoşbəxt olmağa daha heç birinin ümidi yoxdur. Amma bu dünyada xoşbəxt olmağa daha heç birinin ümidi yoxdur. Ben de sana hem yaşam.
sağ olun. Sponsorlara təşəkkürlər bildirək. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Şirkət məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox NDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Metak reklam deyil, sözün düzünü söylüyür. Təşəkkürümüzü Berlinə bildirək, Berlin Alman məhsullarına. Kamal rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu, bütün şampunların şahıdır, saç tökülməyinə qarşıdır, kafein tərkiblidir. Bu bölüm qida əlavələridir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Yeni ulduzu olan Eurolux kondisionerləri istehsalda lider markadır. Daxildə Cold Plasma, Nono, Silver, Vitamin C filtrləri havanın tərkibində bütün zərərli maddələri məhv edəcək, sizə oksigen iyonları ilə zəngin olan təmiz hava bəxş edəcək. Sağlam həyat arzusu ilə yaşayanlar Eurolux-u seçir. Siz də Eurolux-u seçin, çünki siz ən yaxşısına layiqsiz. Qaraca'da yenə də kampaniya var və yeni mağaza da açıldı. Qaracaovun yeni bir mağazası açıldı. Nərmanov yaxınlığında, Əhməd Rəcəbli 5-də. Gəlmişəm mağaza ilə yaxından tanış olmağa. Edelimi belə bildirək. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mebelə xoş gəlmisiniz. Artıq mağaza-mağaza gəzməyə ehtiyac yoxdur. 6 mərtəbə, 40 tanınmış firma, bütün bunlar hamısı Edel Mall-da. Burada isə bütün gördüyünüz mebellər avantqarddır. Pulsuz dizayn xidməti, endirimli kampaniyalar sizi gözləyir. Dəniz duzlu Belişka tumları, əla tumlardır. Qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi Dəniz duzlu Belişka 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belişka 7 dadı seçməklə ən yaxşısını əldə edin. Karella boyaları keyfiyyətlidir və ən əsası keyfiyyətimiz fərqimizdir. Şuar altında neçə illərdir fəaliyyət göstərir. Boya sektorunda sözünü söyləyən yeganə boyadır və indiyənə qədər boya sektorunda öz sözünü söylədi və ustaların ən sevimli boyasıdır. Və ev sahibləri evlərini təmir edəndə bu boyadan alın. Fasad üçün, daxili məkan üçün və bundan əlavə olaraq sintetik boyalar, laklı boyalar, yapışdıranlar, laklar, pas əleyhinə boyalar, bir çox kimi materiallar Karella boyalarından. Valideynlərin və abituriyentlərin nəzərinə Bakı şəhəri Yasamal rayonu Zahid Xəlilov 36 ünvanda yeni istifadəyə verilmiş təhsil evi tədris mərkəzində 3 iyun saat 11:00-da ödənişsiz qəbul imtahanının olduğunu bəyan edirəm. Ödənişsiz qəbul imtahanında iştirak etmək 30 iyun tarixində növbəti il üçün qeydiyyatdan keçib 20% güzəşt qazanım. Qəbul imtahanı 7-ci, 8-ci, 9-cu, 10-cu siniflər olmaqla Azərbaycan bölməsi üzrə aparılır. 3 iyun abituriyentlərin qəbul imtahanı günü hesab olunur. Öncədən qeydiyyatdan keçməyə tələsim. Bilet pulsuzdur. Bu fürsətdən yaxşı, qəşəng istifadə edin. Təşəkkürlər digər sponsorumuza. Bilirsiniz ki, sabah ayının 11-idir, uşaqların müdafiəsi günüdür. Bununla bağlı ofisayt yeni gözəl bir tədbir keçirir. Bu tədbirə bütün uşaqları dəvət edir və təbii ki, hamıya hədiyə təqdim olunacaq. Burada məşhurların da övladları gələcək və qeyd edək ki, uşaqlar üçün müxtəlif sürprizlər və oyunlar nəzərə tutulur.
saat 9-dan 20-yə qədər. Ünvan, Offsite-in bütün filialları. Təşəkkürlər bütün sponsorlarımıza və geyimə görə Elads Mode evinə təşəkkürümü bildirirəm. Geyim, ən gözəl kostyumlar Elads Mode evindən və parsalar gözəldir. Emin qardaşımın rəhbərliyi ilə gözəl bir moda evi. Hər dəfə mən ondan geyinirəm və zövq alıram. Ayaqqabı isə Isabel-dəndir. Neftçilə metrosu dairəsində gözəl bir mağaza, birinci mərtəbə qadınlar, ikinci mərtəbə isə sırf kişilər üçün. Bugün Orxanın da ad günüdür. Yoxsa Kamranın? Bu günlərinə əzizimiz Kamran bəyin ad günüdür. Nağara ifası? Bəli, əməkdar artistimiz. Kamran qardaş, elə dayanmışsınız. Allah can sağ olun. Özəl gündür. Təbrik edirəm. Çox təşəkkür edirəm ki, bugün ad günündə gəldi bizi də bu günlərinə deyərdim, şərəfləndirdi. Şərəf verdim. Bəli. Allah can sağlığı versin. Bütün heyət adına, 5-də 5 adına sizi təbrik edirik və Rafiqin ad günü. Təbrik edirəm Şahin bəyin nəvəsini, 5 yaşdan oğlu təbrik edirik. Bugün dostumuz Xəlilin ad günüdür, onu da təbrik edirik. Qardaş, vaxtımız azalır. Çox sağ olun, şərəf verdin Kəmran müəllim. Əmrah, sən də çox sağ ol. Nəfəqə xanım, inşallah 20-si iyunda Yaşıl Teatrda möhtəşəm bir konsert olacaq. Görüşmək ümidi ilə deyirəm. Və səs rejissorumuz Cavidə də təbrik edirəm. Hamıya təşəkkürlər. Buyurun. Yaraşmıram mən sənə. Neynəsən desən yenə, anam bacım, yaraşmır. Mən ölüyəm, mən ölüyəm səndiri. Mən qocayam, sən cavan. Alnımın qırışına ilişərsən, kend olan. Bu dünyanın yolunu itirmişəm özüm də. Elə baxma özümə. Gözün azar özümdə. Ayaqlarım çiklidir. Kirəmərəm qəlbinə. Bıraq gedim gözəlim. Bıraq gedim qəbrimə. See you.